Geyimimiz, hüququmuz biriydi. Şagir dedi hamımızın adı da. Ele bil ki boyumuz da eyniydi. Aman Allah ne hoşbehtik biz onda. Bir müellim töhmetiydi derdimiz. Bir töhmetten niçin için yanırdı. Hele onda bilmirdik ki bunu biz. Bir gün nece hasret ile anarız. Dünya hele bizim için nakıldı. Minazın alışırdı yanırdı. Özümüzü biz hamdan ömrümün en şirin duygulu kaygısız günleri. Her anı bir ömre beraber seyirli günleri. En temiz arzulu günleri. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri. Seyirli günleri, en temiz arzulu günleri. Hele onda bu dünyanın şerinden, yalanından haberimiz yok idi. Gem güssemiz, kederimiz bir damcı. Hele onda sevincimiz çok iyiydi. Yazılanı bir silgiyle pozmak da ayak. Bizim için ne asandı ne asan. Habersizdik ömrümüze biz hele. Tale yazan pozulmayan yazıdan. Hele bizim için nakıldı. Bin arzıyla alışırdık yanırdık. Özümüzü biz hamdan ağır. Özümüzü ne bəxtəvər sanırdı. Mən bilik günü münasibətiylə bütün müəllim kollektivin, şagird kollektivin, valideynləri təbrik edirəm. Yeni dərs ilində müvəffəqiyyətlər arzulayıram. Və onu da bildirmək istəyirəm ki, bu cürə gözəl şəraiti, bu cürə gözəl məktəb binasını inşa etdirib biz müəllimlərin, şagirdlərin ixtiyarına verdikləri üçün ölkə prezidenti cənab İlham Əliyevə böyük minnətdarlığımızı bildiririk. Məktəb kollektiv adından, şagirdlər adından, valideynlər adından dərin minnətdarlığımızı bildiririk. Və bu qəsəbədə məcburi köçkünlər üçün salınmış bu qəsəbədə bu cürə gözəl şərait yaratdıqlarına görə birinci vitse prezident Mehriban xanım Əliyevaya böyük təşəkkürümüzü bildiririk və çalışacaq ki, onların bizə göstərdiyi bu diqqəti, qayğını doğrultmaq üçün gələcəkdə məktəbimizdə uğurlar böyük olsun. Məktəbimizdə keçən ilki tədris ilində 24 nəfər şagird bitirmişdir və onlardan 16 nəfəri ali məktəblərə qəbul olunmuşdur, 2 nəfər isə kollecə qəbul olunmuşdur. Mən yenə də bu illərdə biz çalışacağıq ki, bütün bizə göstərilən bu böyük etimadı doğrulduq, uğurlarımızı artıraq. Bugünkü gün münasibəti ilə mən bütün Respublikamızda fəaliyyət göstərən müəllimlərimizi, şagirdlərimizi, yeni tələbə adı almış tələbələrimizi, ilk qədəmlərini məktəbə atan birinci siniflərimizi, bütün Respublikada fəaliyyət göstərən məktəbin müəllim şagird kontingentini ürəkdən təbrik edirəm. Arzu edirəm ki, bu tədris ili bizim üçün uğurlu olsun, bizim üçün düşərli olsun və bu şəraiti bizə təşkil etdiyinə görə bizim Qobu Parkda fəaliyyət göstərən Laçın rayon 29 nömrəli tam orta məktəbin
bu cür nə gözəl şəraiti tərtib etdiyinə görə hörmətli prezidentimizə və onun xanımı Mehriban xanıma öz şagird kontingenti adından öz xüsusi təşəkkürlərimizi bildiririk. Mən fəxr edirəm ki, bizim belə prezidentimiz, bizim belə öndərimiz var. Və bizim bu şagirdlərimizin bu cürə təhsil almasında həmişə bizə yardımcı olurlar. Mən arzu edirəm ki, növbəti çəkilişlərimiz bizim Laçınımızda, Şuşamızda, Ağdamımızda, ümumiyyətlə işğal olunmuş torpaqlarımızda keçirilsin və orada biz şagirdlərimizin təlim tərbiyəsi ilə məşğul olaq. Və mənim üçün bir çətin də olsa, mən Laçında olarkən 3-cü sinifdə oxuyurdum. Amma Laçını görmədən 3-cü sinif şagirdi artıq mən şagirdlərimə yadımda qalanları anladıram. Mən arzu edirəm ki, bu qiyabilik əyaniliyə çönsün və şagirdlərimiz Laçınımızı və digər işğal altında olan rayonlarımızı görsün, bu cür məktəblərimiz orada fəaliyyət göstərsin.